Çoxşaxəli və çoxlaylı mədəniyyətə malik Azərbaycan, bəşər cəmiyyətinin ibtidaidən aliyə doğru təkamül yolunu yaşamış, politeizmdən monoteizmə keçmişdir. Sosial hadisə olan dinin rolu Azərbaycan multikulturalizmin yaranmasında danılmazdır və çoxsaylı mədəniyyətə malik Azərbaycan multikulturalizmində dərin bir iz qoymuşdur. Azərbaycan multikulturalizmin köklərində duran din amilini geniş auditoriyanın diqqətinə çatdırmaq, gənc nəsli elmi əsaslarla marifləndirmək Azərbaycan elminin və təhsilinin prioritet vəzifələrindən biridir. Bu istiqamətdə əməli tədbirlər proqramını davamlı olaraq aparan Azərbaycan Respublikasının Prezidenti yanında Bilik Fondu Qafqaz Albaniyasını öyrənirik layihəsi çərçivəsində Bakı Slavyan Universitetində dərmi masa təşkil edib. Dərmi masada Azərbaycan tarixində dinlər, Xristianlığa qədərki dövr, Xristianlıq, İslam dini mövzusunda Azərbaycan Milli Elmlər Akademiyasının əməkdaşları, tarix elmləri doktoru Məhəbbət Paşayeva, tarix üzrə fəlsəfə doktorları Elnur Vəliyev və Ülviyə Hacıyeva mühazirələr oxuyublar. Mühazirəçilər Bakı Slavyan Universitetinin professor müəllim heyətini və tələbələri Azərbaycan multikulturalizminin ilkin təbəqələri ilə Xristianlığa qədərki dövr, Xristianlıq və İslam dininin tarixi və mədəniyyəti ilə eyni zamanda erkən orta əsrlərdə ölkəmizdə baş verən sosial-siyasi problemlərlə məlumatlandırmışlar. Mühazirə tədbir iştirakçılarının böyük marağına səbəb olmuş, maraqlı müzakirələr keçirilmişdir. Təbii ki, dini inanclılar Azərbaycan multikulturalizminin kökləridir deyəndə ilk növbədə Azərbaycan elə bir ölkə olmuşdu ki, burada müxtəlif dinlərin bir-biri ilə dinlərin formalaşdığı və qaynayıb qarışdığı bir ölkədir və Azərbaycan çox konfessiyalı bir ölkədir. Burada həm qədim inanclar, həm xristianlıq, həm bütpərəslik, həm zərdüştlük, eyni zamanda da İslam formalaşmışdır və bir-birinə qarşılıqlı şəkildə təsir edərək inkişaf etmişdir və ona görə də qədim Azərbaycan həm multikultural dəyərlərə sahibdir. Çünki həm dinlərin qovuşduğu bir ölkədir, həm xalqların qovuşduğu bir ölkədir. Və buna görə də Azərbaycan bütün dünyaya örnək olacaq bir tərzdə tarixi ənənələrini qoruyaraq bugünkü günə qədər gətirmiş multikultural bir ölkədir.